Sözcü qəzetinin beynəlxalq məsələlər üzrə şərhçisi Zeynəb Gürcanlı qəzetin 3 sentyabr tarixli nömrəsindəki yazısında Türkiyənin Naxçıvanda hərbi baza qurmağa hazırlaşdığına dair Ankarada iddialar dolaşdığını gündəmə gətirib. Turan agentliyi bu iddianı hərbi kəşfiyyatçı, istefada olan general polkovnik İsmail Haqqı Pekindən soruşub. General polkovnik Pekin deyib ki, Türkiyənin Naxçıvanda hərbi baza qurmasına lüzum qılan hər hansısa səbəb yoxdur. Orada Azərbaycan Silahlı Qüvvələrinin korpusu var. Türkiyə o korpusa lazımi dəstəyi verir. Orada hərbi müşavirlərimiz var. Naxçıvandakı sərhəd qoşunları və xüsusi təyinatlı qüvvələr ilə Türkiyənin yaxın əməkdaşlığı var. Azərbaycandan Naxçıvandakı hərbi qüvvələri yanacaq göndərmək mümkün olmayanda Türkiyə, bəzən də İran oradakı hərbi qüvvələri yanacaqla təmin edir deyə general bildirib.